Salam dostlar, hoş gördük hər birinizi. Bugün biz sizinle chapter 4'ün izahatını həyata keçirəcəyik. Sources, records and books of prime entry dərsinin izahatını həyata keçirəcəyik. Başlayaq. Deməli, the role of source documents. Yəni, source documentlərin rolu nədən ibarətdir? Source document nədir? Ümumiyyətlə, birinci bundan danışaq. Ümumi olaraq belə deyək. Təsəvvür edin ki, siz mühasibsiz. Sizin heç bir təcrübəniz yoxdur da, yəni. Hesab edin ki, sizin heç bir təcrübəniz yoxdur mühasibatlıq sahəsi üzrə və sizə belə bir sual verəcəm. Sizə gətirmişəm, $200 çek vermişəm. Çek ən azından bilirsiniz də nədir? Bilirsiniz ki, yəni kiməsə ödəniş eləmişsiniz və o ödənişi mən sizə vermişəm və sizə deyirəm ki, götür bunu bizim hesabatlarımızda qeyd elə. Eləmi? İkin olaraq siz neyin eləməlisiniz məntiqlə? Yəni, kompüter yox, bir şey yox filan. Yəni, kompüter olmayan bir dövrdə yazışırıq. Hər şeyi əlinlə qeyd edirik, deyək ki. İndi, əlbəttə ki, siz götürüb ilkin olaraq onu harasa daxil eləməlisiniz. Tutalım ki, siz ödənişlə bağlı məlumatları, ödənişlə bağlı qeydləri bir kitaba girsiniz, bir dəftərə qeyd edirsiniz, deyək ki. Ondan sonra satışlarla bağlı məlumatları bir dəftərə qeyd edirsiniz. Və s. və s. Nağd əməliyyatları bir dəftərə qeyd edirsiniz, deyək ki, inisiya əməliyyatları bir dəftərə qeyd edirsiniz. Özünüz üçün deyək ki, bunları ayrıca rəsmiləşdirmişsiniz. Və hələ ki, bu dəftərlər maliyyə hesabatları demək deyil. Siz götürüb bunları qeyd edəndən sonra, siz maliyyə hesabatlarını bu dəftərlərdən istifadə edib hazırlaya biləcəksiniz. Ona görə də siz bu dəftərlər olur sizin ilkin yazılış dəftərləriniz. Yəni, prime entry books ilkin daxil etmək kitabları, belə deyək. Bəli, prime entry books-un məntiqi budur. Mahiyyəti də bundan ibarətdir. Və maliyyə hesabatları hazırlayanda, ilkin olaraq bu kitablardan biz istifadə edəcəyik. Business transactions are recorded on source documents, belə deyək. Source document nədir? Source document, məsəl üçün, bax, o çek dediməyiz sizə bayaq. O çekdir, ondan sonra source document invoice ola bilər. Bizə göndərilən invoice ola bilər və yaxud bizim kiməsə göndərdiyimiz invoice ola bilər. Yəni, hesab faktura, hansı ki, nisiya alışı, nisiya satışı göstərir. Ondan sonra sales orders ola bilər, purchase orders ola bilər, credit notes ola bilər. Hansı ki, biz bunlar haqqında bir-bir danışacaq, bunların hər birinə toxunacaq. İlkin sənədlərin nə olduğu ilə bağlı danışacaq biz sizinlə. Ümumiyyə şəkildə mən bunu dərslərdə də qeyd elədiyim bir, fikir var. O fikir budur. Deyək ki, iki dənə şəxs müəssisə nəzərdə tuturam. İki dənə şəxs insanları nəzərdə tuturam. Müəssisələri nəzərdə tuturam. Bunlar bir-birinlə alış-veriş edirlər, əməliyyat aparırlar. Bunlar bir-birinlə necə ünsiyyət qura bilər sizcə? Yəni, məntiqlə, biri digərinə necə müraciət edə bilər? Sənə mal satmışam, zəhmət olmasa pulunu mənə göndər. Əlbəttə ki, bunların ağzı dili yoxdur ki, qayıdıb bir-birlərinə müraciət eləsinlər. Bunların bir-birinə müraciət etmə qaydası sənədləşmə dilidir. Onlar sənədləşmə dili vasitəsi ilə bir-birinə müraciət edirlər. Yəni, biri digərinə, əgər biri digərinə invoice, yəni hesab faktura göndərirsə, onda deməyə çalışır ki, sənə mal satmışam, zəhmət olmasa satdığın malın pulunu ver. O birisi də digərinə çək göndərməklə bunu deməyə çalışır ki, bax, ödənişini elədim, xəbərin olsun. Və salam. Yəni, bunun bütün məntiqi bundan ibarətdir, sadəcə olaraq. Tam eləyək. Types of source documents. Types of source documents nədir? Whenever a business transaction takes place, yəni, biznes əməliyyatı baş verəndə, involving sales or purchases, məsəl üçün, bu satışları da, alışları da əhatə edir. Receiving or paying, yəni, pul qəbul eləmək və yaxud pul ödəmək, or owing or being old money, yəni borca düşmək, yəni borclanmaq və yaxud kimisə sizə borclanması. Bu biznes əməliyyatları zamanı it's usual for the transaction to be recorded on a document. Yəni, bunun hansısa bir sənədə qeyd edilməsi sərfəlidir, daha faydalıdır. These documents are the source of all the information recorded by business. Yəni, bu sənədlər biznesin istifadə edəcəyi bütün məlumatların hamısının biznesin istifadə edəcəyi məlumatların mənbəyidir, yəni maliyyə hesabatlarını quran zaman.
Yani ona göre de bunlar mənbə sənədləri, yəni source documents adlandırırsınız. Mənbə sənədlərində də bayaq nümunə gətirdim. Source documentlər. İndi baxın, bunların daha belə deyək, detallı şəkildə qeyd olunubdur. Documents used to record the business transactions in the books of accounts of the business include the following. Yəni aşağıdakılar source documentlərə daxildir. Quotation. Quotation nədir? Document sent to a customer by a company. Müştəriyə şirkət tərəfindən göndərilir. Stating the fixed price that would be charged to produce or deliver goods or services. Və orada qeyd olunur ki, hansısa bir xidmət sizə göstərilsə, hansı ki hələ göstərilməyib, və yaxud hansısa bir mal sizə göndərilsə və həmin mal hələ də göndərilməyib, yəni bu qədər qiymətə, bu qədər məbləğə sizə göndəriləcək. Yəni, quotation budur. Siz tam ki, hansısa maldan almaq istəyirsiniz, mənə məlumat verirsiniz şirkət olaraq. Mən də şirkət olaraq quotation göndərirəm və deyirəm ki, bax, mən filan malımın qiyməti budur, filan malımın qiyməti də budur. Almaq istəyirsən, xəbər elə göndərir maldan. Quotations tend to be used when business do not have a standard listing of prices for products. For example, when the time, materials and skills required for each job vary according to the customer's needs. Deyir ki, yəni quotation o vaxt da daha çox istifadə olunur ki, belə deyək, müştərinin hansısa bir spesifik bir belə deyək, materiala ihtiyacı olsun və həmin materialda standart qiyməti olmasın. Yəni deməyə çalışdığım budur. Yəni quotation çox vaxtı şirkətin konkret olaraq, standart olaraq satdığı malın, yəni qiyməti standart olan malın satışına görə göndərilmir məntiqlə. Niyə görə? Çünki zaten müştəri bu malın qiymətini bilmək istəsə, məsəl üçün girərsin saytınıza, həmin saytdan sizin məhsulun qiyməti ilə baxar, qiyməti ilə maraqlanır. Və yaxud da qiyməti üstündədir də, belə deyək, qiyməti üstündə olan bir məhsulun görə quotation göndərmək, göndərmək olar, olmaz demirəm. Göndərmək olar, ancaq göndərmək çox da məntiqli deyil. Ona görə də quotationlar daha çox qiymət üstündə olmayan mallara görə göndərilməyə meyil edir. Quotations can't be changed once they have been accepted by the customer. Eğer bir defa bir müşteriye, bakın bu kızıl cümlədir, bunu yaddan çıxartmayın. İmtihanda düşə bilər. Nasıl bir testin cavabı ala bilər. Görün nə deyir. Deyir ki, bir dəfə müştəriyə quotation göndərdinsə, hətta götürüb onu dəyişə bilməzsən. Müştəri onu qəbul elədisə, da onu dəyişə bilməzsən. Çünki ağzından çıxan sözdür də, yəni deyirsənsə ki, sənə tutalım 100 manata satacağım bunu, satmalısın. Vəssalam. Müştərinin əlində quotation var. Sabah bir gün başqa bir söz desən, həmin quotationdan gəlir üstü var ki, bunu sən mənə göndərmisən. Purchase order. Purchase order nədir? Baxın, purchase order, the document of the company that details goods or services which the company wish to purchase from another company. Yəni, tutalım ki, mən sizdən, mənim şirkətim sizin şirkətinizdən məhsul almaq istəyirsə, konkret yəni qərar verib ki, filan filan məhsulları alacaq. Deyək ki, siz mənə lap quotation göndərdiniz, orada bir neçə məhsulun qiyməti var idi, indi mən o məhsulları almaq istəyirəmsə, nə etməliyəm? Sizə purchase order göndərməliyəm. Və purchase order göndərəndə orada qeyd edirəm ki, mən hansı-hansı malları sizdən almaq istəyirəm. Two copies of a purchase order are often made. Bunun iki kopyası yaradılır. One is sent to company from which the goods or services will be purchased. Birini sizə göndərirəm, yəni. And the other is kept internally so the company can keep track of its orders. Birini də özümdə saxlayıram ki, sabah bir gün yəni hansı məhsulları sifariş verdiyimi bilmək istəsəm, qayıdıb həmin sənədə baxa bilim. Purchase orders are often sequentially numbered. Yəni belə deyək, bu qəşəng sözdür, sequentially. Yəni ki, purchase order göndəriləndə sırayla nömrələnir. Tam ki, purchase order nömrə 1005, purchase order nömrə 1006, yəni bunu deməyə çalışır. Yəni necə ki, hesab faktura göndərəndə nömrələmirsiniz, purchase order göndərəndə dili nömrələyirsiniz. Məsəl üçün, mən Paşa İnşaatda işləyəndə bizdə purchase orderlar var idi. Purchase orderlar mallar üzrə biz deyək ki, həyata keçirdirdik. Yəni ödənişləri, alışları, onların maliyyə mühasibatlığını, maliyyəsini həyata keçirdirdik. Orada purchase orderlar məsəl üçün belə deyək,
nümunəsini deyirəm. 80-30, MT3, 15-25, 80-30 məsəl üçün port bakım olaydı, 80-40 gənclik olaydı, 80-10-28 olaydı. Belə bu formada yəni kodlaşdırmanı həyata keçirdirib nömrəliyirdik purchase orderlarımızı. Davam edək. Sales order. Əla, sales order nədir? Bir var quotation, bir var sales order. Görək quotationdan fərqi nədir? Quotation o idi ki, yəni müştəri məndən istəyəndə mən göndərib qeyd edirdim ki, filan-filan malları sənə sata bilərəm. Görək sales order nədir? A document of the company that details an order placed by a customer for goods or services. The customer may have sent a purchase order to the company from which the company doesn't generate a sales order. Ha. İndi baxın. Deyək ki, siz mənə mal satmışsınız, eləmi? Daha doğrusu satmaq istəyirsiniz nəyə görə? Nəyə əsasən? Mən sizə purchase order göndərirəm, eləmi? Mən sizə purchase order göndərəndə o purchase order gəlib birinci hara çatır? Gəlib birinci sizin ambara çatmır ki. Gəlib birinci sizin satış departamentinə çatır və sizin satış departamenti də avtomatik bir dənə sales order issue eləyir. Yəni, həmin mənim göndərdiyim purchase order-ə əsasən. Həmin o sales orderi göndərir sizin ambara. Ambarda baxırlar ona, görürlər filan-filan maldan, filan qədər, belə deyim, filan yerə göndərmək lazımdır. O sales order-ə əsasən paketləməni həyata keçirdilər, o malları mənə göndərdilər. İndi sales order-də sequentially gördüyünüz kimi sequentially numbered, yəni onun da özünün ardıcıl nömrələnməsi var, yəni kodlaşdırılması var. Nəysə, indi ki, say, deyə, goods received note. Goods received note nədir? A document of the company that lists the goods that a business has received from a supplier. Yəni ki, goods received note budur ki, mən öz təchizatçımla bu qədər malı almışam. Buna təsdiq edirəm. Aydındır. Goods received note budur. Ambara nə qədər mal girib bu qədər? A goods received note is usually prepared by the business owned warehouse or goods received area. Yəni bu belə deyə, mən malı qəbul edən tərəfin özünün ambarında aparılan bir qeyddir. This is discussed further below. Bunu belə deyim, daha da biz sonra müzakirə eləyəcəyik. Goods received note. Goods dispatched note. Dispatched yəni göndərildi deməkdir. A document of the company that lists the goods that the company has sent out to a customer. Yəni bu deməkdir ki, ambarda nə qədər mal çıxıb, onun da haqq hesabı. Onun da haqq hesabı var axı. Mən satış edirəmsə ambardan mal çıxardıram. Mal çıxardığımda da onu öz ambarımda qeyd edirəm. The company will keep a record of goods dispatched not in case of any queries by customers about the goods sent. Yəni bunun bir nüsxəsini də öz ambarımızda saxlayırıq ki, belə deyək. Çıxan malların haqq hesabını bilək ki, sabah bir gün bizim müştərimiz gəlib desə ki, sən mənə bu qədər mal göndərmişsən, bu qədər gəlib, tutuşdura bilək, yüzləşdirə bilək. The company will compare the goods dispatched notes to what they received to make sure all the items listed have been delivered and are the right specification. Goods dispatched note. Yəni, müştəri o goods dispatched nota baxır, eləmi, mən mal göndərəndə. Və oradakı məbləğə baxır, görün mənim sifariş verdiyimlə düz gəlirmi, düz gəlmirmi. Məsələn, purchase orderimdən mən olsam müqayisə edirəm. Görün mənim göndərdiyim purchase orderimlə düz gəlirmi, düz gəlmirmi. Bu qədər mal sifariş vermişəm, bu qədərmi gəlib, bu qədər qiymətəmi gəlib və s. Invoice. This is discussed further below. Bunu da daha detallı şəkildə müqayisə edəcəyik. Aha, statement deyilən bir söz dokumentdir. Bu financial statement deyil, adını səslandırmış statementdir sadəcə olaraq. A document sent out by a supplier to a customer listing the transactions on the customer's account, including all invoices and credit notes issued and all payments received from the customer. Deməli, mənim bir təchizatçım var, mal aldığım bir şəxs var. Həmin şəxs mütəmadi olaraq mənə statement göndərir. Niyə görə? Deyək ki, bir ay ərzində biz alış-satış eləmişik, hər ayın axırında mənə statement göndərir və baxırıq ki, görüm, belə deyək, onun satdığı mallarla mənim qəbul etdiyim mallar düz gəlirmi, mənim ödənişlərim düz gəlirmi, bəlkə hansısa ödəniş açıq qalıbdır, ödəməmişim və s. və s. və s.
Bu kimi bəlkə hansısa mal geri qaytarılıbdır, bu kimi halların üzləşdirilməsinə yata geçirmək üçün mənim təchizatçım mənə statement göndərir. The statement is useful. Statement faydalıdır, as it allows the customer to reconcile the amount that they believe they owe to supplier to the amount the business believes that are owed. Yəni, həm supplier-ə sərf edir, həm də customer-ə, yəni hər iki öz işini bilirlər də, yəni nə qədər mənim alacağım var, müştəri də deyir ki, mənim nə qədər verəcəyim var. Bunu müqayisə edə bilirlər bir-birləri ilə, əla. Sonra, any differences can then be queried. Yəni, sonra nəsə fərq çıxsa, o fərqi sorğulayıb, sonra adicə də həll edə bilərlər. Credit note. Əla, credit note nədir? Customer document sent by a supplier to a customer in respect of goods returned or overpayments made by the customer. Credit note yani budur ki yani təchizatçı tərəfdən supplier tərəfdən customerə yani müştəriyə göndərilir. Bunun haqqında daha ətraflı müzakirə həyata keçirdəcəyik biz. Yani credit note-un nə olması haqqında ətraflı danışacağıq. Sadəcə olaraq bilin ki, bu negatif invoice-dir. Yəni invoice-in yeni funksiyaları tərsinə icra edir. Invoice haqqında danışandan sonra biz bunu qeyd edəcəyik. Və eyni zamanda da bilin ki, bu artıq təchizatçıya artıq ödəniş olsa və yaxud təchizatçıya biz məhsulu geri qaytarsaq, onda təchizatçı bizə bir dənə kredit not göndərəcək. Vəssalam. İndi debit note nədir? Debit note the customer sent by a customer to a supplier in respect of goods returned or an overpayment. Yəni biz təchizatçıya artıq ödəniş eləsək, biz təchizatçımıza debit note göndəririk. O da qarşılığında bizə kredit note göndərir. It's a formal request for the supplier to issue a credit note. Yəni biz debit note göndəririk ki, təchizatçımıza zəhmət olmasa bizə invoice issue eləmişdini, yəni invoice göndərmişdini. Onda invoice-in yəni Azərbaycancası hesab fakturadır onun. Yəni o invoice-in tərsinə variantını, yəni negativ invoice göndərir bizə, yəni bizə kredit not göndərir. Oldu mu? O da deyir, hə, oldu. Yəni kredit not və debit not budur. Sonra, remittance advice nədir? Allah. A document sent to a supplier with the payment. Yəni, belə deyək, mən öz təchizatçıma deyək ki, var 600 manat borcum, 500 manatını ödəyirəm, ona bir sənət göndərirəm. Həmin sənətdə qeyd olunub ki, sənə 600 borcumun 500-ünü ödədim, 100-ü qaldı. Bax, o sənədin adı remittance advice olacaq. Detailing which invoices are being paid and which credit notes offset. Aydındır. İndi, remittance advice allows the supplier to update the customer's records to show which invoices have been paid and which are still outstanding. Yəni, supplier baxır ona bilir ki, mənim hansı ödənişlərim həyata keçib müştəri tərəfindən, hansılar keçməyib. It also confirms the amount being paid. Yəni, həmçinin ödənilmiş məbləği də təsdiq eləyir. So that any discrepancies can be easily identified and investigated. Hər hansı bir tutuşmazlıq olsa, uyğunsuzluq olsa ortaya çıxır remittance advice vasitəsilə. Receipt. Receipt nədir? Adını da gördüyün kimi qəbul. Pulun qəbulu. Receipt dediniz, pulun qəbulu başa düşün. Aydındır mı? Receipt sözünü gördünüz, pulun qəbulu başa düşün. Pul qəbul edəndə nə deyirsiniz? Yəni sizə pul ödəyiblər, siz pulu qəbul eləmisiniz. Yazırsınız received, yəni qəbul elədim. A document confirmation that a payment has been received. Yəni ödənişin qəbul edildiyini təsdiq edir. This is usually in respect of a cash sales. Is a till received from a cash register. This is discussed further below. Bunda daha detallı şəkildə müzakirə edəcəyik. İndi isə keçək biraz invoice-dən danışaq. Invoice nədir? An invoice relates to a sales order or a purchase order. Yəni ya sales order-dən əlaqəli olur, ya da purchase order-dən əlaqəli olur. İndi when a business sells goods or services on credit to a customer. Yəni təchizatçı və yaxud müəssisə öz müştərisinə nisiyə xidmət göstərəndə it sends out an invoice, yəni hesab faktura göndərir. The details on the invoice should match the details on the sales order. Yəni
invoice'daki məlumatlar, axı sizə dedim sales order haqqında danışanda. Sales order-ə əsasən hazırlanır. Sales order yadınızdan çıxsa, qaydın bir də qulaq asın. The invoice is a request for the customer to pay what they owe. Yəni, belə deyək. Müştəriyə ona görə göndərilir ki, borcda olduğum pulu zəhmət olmasa mənə göndər. Yəni, ödəməli olduğum pulu zəhmət olmasa mənə göndər. Bunu deməyə çalışır. İndi, when a business buys goods or services on credit, it receives an invoice from the supplier. Nə vaxt ki, müəssisə xidmətləri və yaxud malları təhvil alanda, o zaman öz təchizatçısından invoice qəbul edir. The details on the invoice should match the details on the purchase order. Yəni, müştəri həmin o invoice-i öz purchase order ilə, vaxtı ikən göndərdiyi purchase order ilə müqayisə edir. Yəni, deyirəm, purchase order-in nə olduğu yadınızdan çıxsa, qaydın birinə qulaq asın. The invoice is primarily a demand for payment. Invoice ilkin olaraq ödənişə görə tələbdir. But it is used for the other purposes as well. Həmçinin başqa məqsədlər üçün də istifadə olunur. As we shall see, yəni görəcəyik. Most accounting software packages can generate invoices. However, bununla yanaşı, in smaller business with paper-based systems. Yəni, belə deyək, əsas accounting software-ləri var, belə deyək, online software-də online şəkildə invoice generate edirlər. Allah. Daha kiçik müəssisələr isə kağızla əsaslı sistemdən istifadə edirlər. Yəni, online sistemləri yoxdur bunların. The invoice is often produced on multi-part stationery or photocopied or carbon copied. Bu, lazımlı informasiya deyil məncə çox da. The top copy will go to the customer and other copies will be used by various people within the business. Yəni, invoice-i kopyalayırlar. Müştəriyə zaten birini göndərəcəyik, birini də özümüzdə saxlayırıq. Hər ehtimala qarşı qalsın bizdə mühasibatlıqda lazım ola bilər. 1.2.1-ə keçək. What does an invoice show? Yəni, bir invoice-in içində nələr göstərilir? Invoice should be numbered. Invoice nömrələnməlidir. Əla. Məsələn, hesab faktura göndərəndə nömrələyirsiniz. 205 sayılı hesab faktura, 270 sayılı hesab faktura və s. Invoices should be numbered. Invoice-lər nömrələnməlidir. So that, belə ki, the business can keep track of all the invoices it sends out. Yəni, göndərdiyi bütün invoice-lərin izinə düşə bilsin deyə. Lazım olanda tapa bilsin deyə. Information usually shown on an invoice includes the following. Usually shown on an invoices include the following. Yəni, invoice-də aşağıdakı informasiyalar görsənir adətən. Name and address of the seller and the purchaser. Alıcının və satının adı, satıcının adı, ondan sonra onların adları, date of the sale, satışın tarixi, a description of what is being sold, nəyin satılmasının təsviri, tam nə satıram mən, göstərməliyəm də, yəni ki, nə satıram. Quantity and unit price of what has been sold, yəni satılan malın vahidi, yəni nə qədər satılıb, neçə dənə satılıb və hər bir dənənin də qiyməti və total qiyməti. Details of trade discount, if any. Əgər varsa, trade discount göstərilir, olunubsa əgər, trade discount göstərilir. Tam mal qiyməti 100 dollar idi, biz razılaşdıq, onu 80 dollara endirdik və mən 80 dollarlıq invoice göndərdim, bunu qeyd edirsən. Total amount, trade discount, cash discount, biz bunları daha detallı şəkildə keçəcəyik. Yəni, trade discount alınsa, batmırsa, qətiyyən narahat olmayın, bunun üstündən belə keçəcəyik biz. Total amount of the invoice, including details any of sales tax. Sales tax də göstərilir, əlbəttə, ədəvi də göstərilir. Yəni, tam ki, 100 manatlıq maldır, ədəviyyəsi 18 manatdır. 100-ü göstərirsən, 18-i göstərirsən və 118-i göstərirsən. Ondan sonra, sometimes the date by which payment is due and other terms of sale. Yəni, hərdən də, hərdən də. Yəni, burada is due sözü var ya, bu due, yəni müddəti mənasına gəlir orada. Yəni, hərdən də ödəniş hansı vaxta qədər ödənilməli, həyata keçirilməli, o göstərilir.
Details of any cash yani or settlement discount yani cash discount'ı ne oldu dedim size. Yani indirim varsa onu da gösterdim. Cash discount'ın ne olduğunu deyim size. Tamam 100 manatlık mal satırsınız. Değilsiniz ki 10 gün içerisinde ödesene. Onda sen 20 manat indirim ediyorsun. Yani bu 20 manat cash discount şartıydı. Yani bu şartıydı. Trade discount ise böyle değil. Trade discount zaten edilmiş bir indirimdir. Yani danışıkta olan bir indirimdir. Cash discount ise şartıdır. Yani invoice issue edildikten sonra da sonra edilir o. Trade discount ise invoice issue edilene kadar edilmiş indirimdir. Bunu yadda saxlayın. Uses of invoices. Yani invoice'ler necə istifadə edirik, harada istifadə edirik. As stated above, yuxarıda qeyd olunduğu kimi invoices may be used for different purposes. Yani invoice'ler müxtəlif məqsədlər üçün istifadə oluna bilər. Copy to customer as a request for payment. Yani müştəriyə biz göndəririk ki, pulumu ver. Copy to accounts department to match the eventual payment. Yani belə deyim. Nəhayət edilmiş ödəniş var. Nəhayət edilmiş ödənişlə, yəni göndərilmiş invoice bir-biri ilə müqayisə edilsin deyə mühasibatlığa göndərilir. Yəni bir dənə kopyasını da göndəririk mühasibatlığa. Copy to warehouse, anbara göndəririk. To generate a dispatch of goods as evidence by a goods dispatched note. Yəni birini də göndəririk mühasibatlığa. Goods dispatched notla müqayisə olunur. Yəni göndərilən malla daha doğrusu birini göndəririk ambara ki göndərilən malla goods dispatched notla goods dispatched notun nə olduğu yadınızdan çıxdısa qaydın bir də baxın zəhmət olmasa. Goods dispatched notla müqayisə edirlər. Göndərilən malla kəsilmiş invoice hesab fakturanı. Copy match to sales order and keep in sales department as the record of sales. Yəni sales birində sales orderlə müqayisə etmək üçün Captain Sales satış departamentinə göndərirlər. Hansı ki o belə deyim satışlar orada qeyd olunsun. Yəni müqayisə edilsin sales orderlə invoice və satışlar qeyd olunsun orada. The credit note. Credit note nədir? Crockery supply credit notun haqqında burada danışır ətraflı. Credit note haqqında biz məlumat verdik. İndi daha detallı şəkildə vurgulayım. Crockery supply sent out an invoice for 20 dinner plates. Deməli biz 20 dənə kasa satmışıq. İndi bu 20 dənə kasaya görə də biz invoice göndərmişik. But the accounts assistant accidentally types in a total of 162.1 dollar instead of 62.1 dollar. Yəni accountantda mühasibdə 162 dollar 62 dollarlıq invoice kəsməyə əvəzinə götürüb 162 dollarlıq invoice kəsibdir. The homeware shop has been overcharged by 100 dollar. What is the crockery supplies to do? Yəni deyir 162 dollarlıq invoice kəsməli idi mühasib. Götürüb 162 dollarlıq invoice kəsibdir. Bunu bizim mühasibatlıqlarda elə bil ki mühasibatlığın işini görən, sales tərəfinin işini görən, yəni kiməsə elektron qayma kəsən mühasiblər fikirləşməlidir bu kimi problemlərlə necə baş etsinlər. Daha doğrusu yəni bu dərsin izahatını kredit notun izahatını onlar yəqin ki daha yaxşı, daha dərindən başa düşüblər. Alternatively, when the homeware shop received the plates, it found that they had all been broken in the post. Homeware shopda bu qabları təhvil alan tərəfdir də, yəni elə bir ki alıcı tərəfdir homeware shop. Yəni homeware shop da görüb ki, ümumiyyətlə göndərdiyi bütün mallar qırıqdır və qərara gəlib ki, bunların hamısını geri qaytarsın. Oldu. The homeware shop has received an invoice for 62.1. It has no intention of paying it because the plates were useless. Yəni 62 dollarlıq invoice qəbul etməsinə rəğmən, bu 162 olmalı idi axı. 62 dollarlıq invoice qəbul etməsinə rəğmən, görək nə deyir burada. Görür ki, bu qəbul etdiyi plate-lər, yəni kasalar hamısı yararsızdır. Again, what is crockery supplies to the... Hə, bu artıq ikinci case-dir məncə. İndi
The answer is that Crockery supplies sends out a credit note. A credit note is sometimes printed in red to distinguish it from an invoice. Yani kredit not gönderir müşteriye, kestiği artık meblağ var. Onu gönderir ve ne biçim kırmızı renkte kayıt olunur. Bak bunu da yaddan çıkmasın. Credit note printed in red. Printed in red. Bakın bunu yaddan çıxartmayın. Printed in red. Bunu da mən kırmızı renkte de işareliyim. Çünkü birden sualdır da indi. SC'nin o bilikli savadlı müəllimləridir. Birden götürüp belə bir sual salarlar ki, bəs kredit notun rəngi nə rəngdir? Sarı demeyin qətiyyən. Kırmızı deyirsiniz. Otherwise it will be made out in much the same way as an invoice. Yani invoice de aynı formada, aynı yolla gönderilecek ama kırmızı renkte gönderilecek. Burada mənfi məbləğdən gönderilecek. But with less detail, daha az detallı gönderilecek. Credit note number instead of invoice number. Yani invoice number yerine credit note number qeyd olunacaq. A credit note is a document relating to returned goods or refunds when a customer has been overcharged. It can be regarded as negative invoice. Yani bu cümlenin de təkrar salıblar bura. Bilmirəm niyə. Bura qədər niyə ki başa düşdük. Other dokumentlerimiz de var. Əla. Baxaq görək other dokumentlerimiz nədir? The following documents are sometimes used in connection with sales and purchases. Debit notes, goods received notes. Əla. Alış-satışla bağlı olacaq dokumentlerden deyir ki istifadə olunur. Debit notlar və goods received notlar. A debit note might be issued to adjust an invoice already issued. Yəni debit note artıq issue edilmiş invoice'a görə invoice'in adjust edilməsinə görə buraxılır. This is also commonly achieved by issuing a revised invoice after raising a credit note, credit or debit note purely for internal purposes, to keep the records straight. İndi yaxşı, bu invoice'in adjust edilməsinə necə nail oluruq? Invoice'in adjust edilməsinə debit note, credit note buraxıldıqdan sonra invoice'in yenidən gözdən keçirilməsi ilə və bununla bağlı yeniden gözden kesilmiş invoice'in issue edilmesiyle nail oluruq. Bu eləməkdə məqsəd nədir? Bu eləməkdə məqsəd yəni to keep the record straight. Yəni hesabı düzgün şəkildə saxlamaq. Yəni məqsəd budur. More commonly a debit note is issued to a supplier as means of formal requesting a credit note. Yəni müştəri təchizatçıya debit notu göndərir ki mənə kredit notu göndər. Asana goods received notes, yəni GRNs, əla. Mən mallar gəlib yoxsa gəlməyib, GRN budur. Goods received notes, GRNs, record the receipt of goods, yəni malların gəlməsinin, qəbul edilməsinin, təhvil alınmasının, belə deyək, malların təhvil alınmasının qeydiyyatıdır. Goods received not nəyə lazımdır? Məsəl üçün, mən ödəniş eləyəcəmsə, əgər, mühasib olaraq ödəniş eləyəcəmsə, əgər hansı bir şirkətə ambara zəng vururam, deyirəm ki, filan-filan məlumatlar təhvil alınıb mı? Onlar da mən goods received not göndərirlər, altından da təhvil olan kəsin imzası. Hüsnə, imzalı goods received not'a baxıram, görürəm ki, hə, invoice-dən məbləğ düz gəlir, hə, o qədər məbləğ mən öz kəsdiyim invoice-dən söhbət edirəm də, daha doğrusu mənə göndərilmiş invoice-dən, üzr istəyirəm. Mənə göndərilmiş invoice-dən söhbət edirəm və həmin invoice-dən goods received not düz gəlirsə, əla ödənişini edə bilərəm. They may be used in addition to supplier's advice note. Onlar deyir, əlavə olaraq təchizatçıların məsləhət notunda da used in addition to supplier's advice note. Advice notunda da istifadə oluna bilər. Burada bir sual yarana bilər. Ötürü keçməyin üstündən detalı şəkildə izah edək. Advice note. Advice note nədir məndir? Baxın, qeyd edirəm. Buradan da qeyd edirəm. Bunu da biraz belə yekəndirəm. Buradan advice note nə olduğunu biz oxuya bilərik artıq. A document sent by a supplier to a customer to inform him that goods he ordered have been dispatched.
Yani it usually gives details such as the quantity of goods and how they have been sent. Yani tabi ki müştərini məlumatlandırırsan ki filan filan mallar sənə göndərilib, əlavə olaraq bir informasiya verirsən. Və elə bil ki, bu advice nota da həmin o goods received notu əlavə eləyə bilərsən. Ondan sonra davam edək. Oldu not. Aha. Oldu referred to as goods received note. GRNs. Aha, bu elə bil ki, goods received notun qısaltmasıdır. GRNs can be used as a record that the service has been carried out. Yəni, xidmətin yerinə yetirilməsinin göstəricisi olaraq da həmçinin, təkcə mallarla bağlı deyil, həmçinin xidmətlərlə də bağlıdır ki, GRN-lər. Xidmətin yerinə yetirilməsinin göstəricisi olaraq da istifadə oluna bilər. This is especially the case in electronic purchase or order systems where a fundamental step in the purchase order process is for the accounts department to match the GRN to a purchase order for goods and services received before paying a supplier's invoice. Yəni həmçinin belə deyək, belə baxın, məsəl üçün biz Azərişıq ödəniş eləyəndə bizdə GRN Azərişıqın belə deyək, aylıq GRN-ləri yaradırdıq. Tutalım ki, Azərişıqın və yaxud Azərqazın aylıq GRN-ləri yaradırdıq. Və o, belə deyim, aylıq olmasın, deyək ki, illik GRN-i yaradırdıq və o GRN-dən bizim sistemdə, məsəl üçün, ödəniş elədiyim qədər olan hissəyə görə mən GRN yaradırdım və GRN-i yaradığından sonra mən ödəniş eləyə bilirdim. Belə bir məntiq var idi. Yəni, GRN bunun üçün də istifadə oluna bilir sistemdə. This is a key control to ensure that invoices are not paid if the goods or services have not been received. Yəni, bu həmçinin onu sığortalayır ki, GRN yaradılmamış ödəniş olunmasın. Yəni, birinci GRN yaradılsın, ondan sonra GRN yaradılandan sonra, yəni invoice məbləği qədər GRN yaradılandan sonra ödəniş olunsun ki, belə deyək, artıq ödənişlərin, lazımsız ödənişlərin qarşısını almaq üçün istifadə olunan bir haldır. Oldu. There are exceptions to this as some suppliers may require payment in advance. Yəni, avans ödənişləri isə artıq GRN-dən söhbət gedə bilməz. Yadda saxlayın. Siz kiməsə avans ödəniş eləsəniz, orada heç bir GRN-dən söhbət gedə bilmir. Niyə görə? Çünki əgər sən avans ödəyirsənsə, qardaş, belə deyim, sən bu malı qəbul eləməmsən. Qəbul eləməmsənsə, GRN yarada bilmərsən. O vaxt GRN yaradarsan ki, mal sənə göndərilsin. Yəni, GRN malın göndərilməsi ilə bağlı olan bir şeydir. Tam eləyək. Even where GRNs are not routinely used, the details of a consignment from a supplier which arrives without an advice note must always be recorded. Bax, burada tərcüməyə keçməzdən qabaq bəzi sözləri də üstündən ötək. Advice note. Advice note yadınızda da nədir? Bayaq qeyd eləmişdim. The consignment. Consignment də bilirsiniz nədir? Göndərilən malların partiyası, hansı partiya mal göndərilir. Even where GRNs are not routinely used, harada ki GRN-lər rutin olaraq, yəni istifadə edilmir, the details of consignment, yəni göndərilən məhsulların, malların partiyasının detalları from a supplier, hansı təsizatçıdan göndərilib, which arrives without an advice note, hansı ki heç supplier sizə advice note da göndərmir ki, filan filan qədər mal sənə göndərdim. Must always be recorded. Yəni, mütləq şəkildə qeyd edilməlidir. Yadda saxlayın. Which arrive without an advice note must always be recorded. Yəni, details of, of a consignment, yəni göndərilən malların detalları mütləq şəkildə qeyd edilməlidir. Bunu yadda saxlayın. GRN olmasa belə. GRNs are also key documents in estimating a company's figure for accurate purchases. Bu kitabı kim yazıbsa, bu adamın 100% GRN-lərlə bağlı problemi var. GRN biz bu qədər GRN-lə bağlı detallı sual düşdüyü, informasiya düşdüyü mən yadıma gəlmir, yəni. GRNs are also key documents in estimating a company's figure for accurate purchases.
that needs to go into the financial statement. Burada böyle bir mesele var. Azerçek numunesi var. Ricanın qayda var Azerçek numunesine. Tamam mı? İndi Azerçek numunesinde mesele nədir? Azerçek numunesinde mesele budur ki, tutalım ki, biz Azerçek'e necə istifadə edirdik? CR'ni yaradırdıq. CR'ni yaradırdıq. Deyək ki, bir illik CR'ni yaratmışıq 100.000. Sonra hər dəfə invoice gələndə, invoice məbləği qədər o 100.000-dən götürürdük CR'nin bir hissəsini bağlayırdıq bu invoice'a. Elə mi? İndi birdən invoice göndərməsələr, biz təxmini o budget elədiyimiz CR'nin ki var, budget elədiyimiz CR'nin o invoice'lara bağlamamış hissəsinə baxırıq. Və buna baxanda nə başa düşürük? Başa düşürük ki, ilin axırına qədər bizim bu qədər borcumuz olubdu, ancaq bu qədər invoice'ini göndərməyiblər. Yəni, təxminən bizim öhdəliyimizin nə qədər olduğunu biz hesablayırıq. Yəni, accrual yaradırıq. Başa düşdünüzmü? Və bu accrualda, hər dəfə invoice göndərilmədikcə bu accruallar şişir. Normal müəssisə nə etməlidir? Normal müəssisə zəng etməlidir Azərşıqa və Azərşıqdan invoice istəməlidir ki, invoice kəsilərsə biz də öz cərimələrimizi bağlayaq geçsin, accruallarımız da şişməsin. Normal müəssisə baxın bunu eləməlidir. Bu accrualsun yaranması da artıq bir işdir, artıq bir problemdir. Bax burada bunu izah eləməyə çalışır. İndi bu accruals dərsini biz ayrıca keçəcəyik. Onda accrualsla bunu bir qaba qoya bilsəz daha yaxşı başa düşəcəksiniz inşallah. Accruals dərsini keçəndə ümid edirəm yadınıza düşər ki, qaydasız CR'nlərin bu hissəsinə baxarsınız, accrual ilə bağlı olan hissəsinə. Çox da vacib deyil. Fill in the blanks. Boşluğu doldurun. Crocker supply sends out. Aha, düzdür baxarız bunu. Sonra, the need for books of prime entry. Yəni, prime entry kitablarına, ilkin yazılış, ilkin daxil etmə kitablarına olan ehtiyac. Allah. In the course of business, məhsənin gedişatında source documents are created. Source dokumentlər yaradılır. Details on these source documents need to be summarized. Yəni, source dokumentlərin detalları summarize edilməlidir, toplanmalıdır, cəmlənməlidir. As otherwise, the business might forget to ask for some money. Ya da ki, business öz pulunu istəməyi, alacağını istəməyi anda bilər. Or forget to pay some və yaxud hansısa pulu ödəməyi yaddan çıxarda bilər. Or even accidentally pay something twice və yaxud da hər hansı bir məbləği iki dəfə ödəyə bilər. Ona görə, belə deyək, ilkin sənədlərdə ilkin qeydlərin aparılması, prime entry-lərin aparılması vacib bir məsələdir. It needs to keep records of search documents of transactions so that it knows what is going on. Yəni, belə deyək, müəssisənin bu transaksiyonlarını qeyd eləməyə ehtiyacı var. Niyə görə bilsin ki, yəni nə baş verir? Such records are made in books of prime entry. Yəni, bu cür ilkin daxil etmələr, ilkin daxil etmə kitablarına, books of prime entry-lərə daxil edilir. Books of prime entry are books in which we first record transactions. Yəni, books of prime entry, əla, bu cümləni bir də təkrar deməyə ehtiyacı yox idi. The main books of prime entry are as follows. Yəni, əsas books of prime entry-lər aşağıdakılardır. Bakın, burada bizdə neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə bizim books of prime entry-miz var. Yaddan çıxartmayın. Bunu belə yəndə şaxlayayım. Baxın, sales daybook, satış kitabı. Sales returns daybook, satışın geri qayıtması kitabı. Purchase daybook, alış kitabı. Purchase returns daybook, alışın geri qayıtması kitabı. Cashbook, nağd kitabı, petty cashbook, yəni daha balaca nağd kitabı. Ondan sonra bir də jurnal. Jurnalımız var və jurnal haqqında da biz növbəti çapdırdə daha detallı danışacaq. It's worth bearing in mind that, yəni beyninizdə bunu saxlamaq yaxşıdır ki, for convenience, yəni əlverişlilik üçün, this chapter describes books of prime entry as if they are actual books written by hand. Yəni, biz bu dərsdə books of prime entry-ləri ilə yanaşırıq, sanki onları biz əllə yazırıq. Mən dediyim kimi, elə bilin ki, kompüter olmayan bir dövrdə yaşayırsınız. However, books of prime entry are often not books as well. Hansı ki, books of prime entry-lər kitab deyirlər. Yəni, indi axı biz müasir dövrdə sistemin qarşısında işləyirik, Bires-də işləyirik, Coins-də işləyirik, Tiger-də işləyirik,
vesaire vesaire bu tip programlarda işleyirik. But rather files stored on a computer or with an accounting software. Yani computer'da sort edirik biz bunu, store edirik daha doğrusu. However, bununla yanaşı the principles remain the same. Yani bununla yanaşı prensipler aynı kaldı. Yani kitap el yazmadan olan prensip, yani computer'da edilmiş daxil etmen olan prensipler aynıdır. Whether they are manual or computerized. Yani istəyir əlindən yazılmış olsun, istəyir kompüter. Exam focus point. Aha, gən fikir verir. The essay examiner team commented that this topic has been particularly well answered in past exams. Əla, sevindik. Bu hissə yaxşı cavablandırılıb köhnə keçmiş vaxtlarda. Sales and purchase daybook. Sales and purchase daybook. Sales və purchase daybooklar haqqında danışırıq. Yəni prime entry booklara neler daxil edilirdi? Prime entry documents, yani search documents daha doğrusu. Search documentları, biz search documentları götürüp daxil edirik ara prime entry booklara. İndi invoices and credit notes are recorded in daybooks. Yani nisiye alışlar, nisiye alışın geri qaytarılması prime və yaxud nisiyə satışları, nisiyə satışın geri qaytarılması daybooklara qeyd edilir. Day sözünü siz burada gün kimi yox, day sözünü siz burada nisiyə kimi tərcümə edin. Harada daybook gördünüz, birinci o nisiyə kitabıdır. Yəni sales daybook, sales returns daybook, purchase daybook, purchase returns daybook. Daybooklar 4 dənədir. 4-də də nisiyə əməliyyatlar qeyd olunur. Bunu yadda saxlayın. İndi the sales daybook is the book of prime entry for credit sales. Yəni sales daybook-a biz nisiyə satışlarımızı yazırıq. Bizim öz sales daybook-umuzu, öz nisiyə satışlarımızı yazırıq. Yadda saxlayın. Mən tam 100 dollarlıq nisiyə satışına girəmsə, götürüb həmin o 100 dollarlıq nisiyə satışını sales daybook-uma yazıram. Sales daybook is used to keep a list of all invoices sent out to customers each day. Yəni hər gün öz müştərilərimizə elədiyimiz nisiyə satışları yazırıq bu kitaba və tutalım ki, sales daybookdan olan hər hansı bir çıxarış bu formada göstərilə bilər. İndi məntiqlə biz öz müştərimizə bizə pulunu ödəməsi üçün, yəni hansı ki ödəməyib pulu, hansı sənədi göndərdi, invoice göndərdi. İndi məntiqlə də invoice əgər nisiyə satışın göstəricisidirsə, onda gərək biz sales daybooka hansı sənədi götürək qeyd eləyək. Götürək invoice-i qeyd edirik. Deməli, invoice-ləri biz harda rekord edirik? Invoice-ləri biz sales daybook-da rekord edirik. Yəni invoice məbləğlərini görürsünüz burada. Məsəl üçün 247, 248, 249, 50 nömrəli invoice-lər. Müştərilərin adı qeyd olunub. Məsələn, 247 nömrəli invoice Jones Corporation-a göndərilib və məbləği də 105 dollardır. Baxın bu formada. Most businesses analyze their sales. Əksər müəssisələr öz satışlarını analiz edir. For example, this business sells boots and shoes. Məsəl üçün, bu şirkət ayaqqabı satır. Ondan sonra, nə butik satır, nə bilim. The sale to Smith was entirely boots. Yəni, bu deməkdir ki, Smith-ə elədiyimiz satış, məsəl üçün, tamamilə boots olubdur. Yəni ona qədər yəni analiz edir. Məsələ öz bir-iki satışlarında. The sale to Alex was entirely shoes. Alex elədiyimiz satışlarımız ayaqqabı olub. Smith elədiyimiz satışlarımız tamamilə çəkmə olub. And the other two sales were a mixture of both. Yəni digər satışlarımızda bu ikisinin qatışı olubdur. Then the sales daybook looked like this. Onda əgər belə olsaydı, yəni bu formada qeyd eləsəydi, analiz edib qeyd eləsəydi. Onda bizim satışlarımız bu formada göstəriləcəkdi. Bax bu sütun. Gördünüz burada total amount invoice var. Total amount invoice. Bax burada da 105. Bax bu 2 dənə ayrıca sütunda göstəriləcəkdi. Onun analiz 2 ayrı sütunda göstəriləcəkdi. Yəni detalları. 105 dolların 60 dolları boots-dur, 45 dolları shoes-dur məsəl üçün. 86 dolların hamısı boots-dur, 31 dolların hamısı shoes-dır. Bu formada. Onu deməyə çalışır. The analyze gives the managers of the business useful information which helps them to decide how best to run their business. Yəni, bunun bu formada analiz edilib yazılması ola bilər, artıq əziyyət olsun. Ancaq faydalı tərəfi də budur ki, bu informasiya göstərir ki, məsələn, menecerinə, məsəl üçün, bəs hansı
Çəkmənin mi satışı daha yaxşı gedir, yoxsa ayaqqabının mı? Eğer ayaqqabının satışı daha yaxşı geçsəyini, onda biz daha çox ayaqqabı satardıq. Most accounting software allows you to write sales invoices. Əksəriyyət accounting software'ləri, məsəl üçün 1S, belə deyil, to write sales invoice, yəni invoice write eləməyə icazə verir, yəni invoice qaldırırsan. And automatically generate sales tables reports of the invoices raised. Yani invoices sen kaldıran kimi de otomatik gedir, elə sales table-a düşür. Ya bir de əziyyət çəkib götürüb belə deyim də invoice'ı bırakıp sonra invoice'ı bırakandan sonra götürüb o invoice sənədini bir de təzədən götürüb sales table-a işləmirsən. Avtomatik sistem özü işləyir. Bu baxımdan yaxşıdır. Həqiqətən də elədir. The purchase table. The purchase daybook method. So business also keeps a record in the purchase daybook of all the invoices it receives. Gəlin biraz purchase daybook haqqında danışaq. Business also keeps a record in the purchase daybook of all the invoices it receives. Yəni məsələ purchase daybook da aldığı, qəbul elədiyi invoiceləri, yəni göndərdiyi yox, qəbul elədiyi invoiceləri qeyd edir. Demek ki, kiməsə invoice göndərəndə həmin invoice'ı götürüb sales table-a yazıram. Kimdənsə invoice alanda həmin invoice'ı götürüb purchase table-a yazıram. Yadda saxlayın. The purchase table is the book of prime entry for credit purchases. Yəni elədiyim niyə alışlara görə götürüb bütün əməliyyatları purchase table-a yazıram. An extract from purchase table might look like this. Yəni purchase table-dan olan məbləğlər baxın detallı şəkildə, analiz edilmiş şəkildə bu formada görsənir. Gördüyünüz kimi. İndi bunun çox da detalı varmaq lazım deyil. Bundan bağlı özünüz baxıb başa düşə bilərsiniz. Sales daybook hissəsini keçəndən sonra bunu başa düşmək asan olacaq. The purchase daybook records other people's invoices. Yəni digər şəxslərin mənə göndərdiyi invoice-lərdə which have all sorts of different numbers. Yəni hər biri də ayrı-ayrı rəqəmlərdə ayrı-ayrı formalarda olur. Çünki hər bir şirkət öz invoice-ini ayrı cür nömrəliyir və ayrı formada olur. Yəni hərəsi öz istədiyi formada göndərir invoice-i. Çünki bu invoice-in hesab fakturanın rəsmi bir forması yoxdur. For ease of reference, the business may assign its own sequential internal invoice number to each purchase invoice. Yəni bunun sadələşdirilməyi üçün məsələ özünün qəbul etdiyi hər bir invoice-i götürüb sıraya sala bilər, yəni nömrələyə bilər. Amma bizdə məsəl üçün belə deyildi. Bizdə məsəl üçün belə deyildi ümumiyyətlə. Biz işləyən vaxtlarda, mühasibatlıqda bizdə elə hansı hesab fakturanı göndərirdilər, elə həmin şirkətin adına filan nömrəli invoice qeyd edirdi. Like the sales daybook, the purchase daybook analyzes the invoices which have been sent in. Yəni sales daybook kimi purchase daybooklarda yəni göndərilmiş invoice-lər analiz edilir. This example three of the invoices related to goods which the business intends to resell. Yəni burada göndərilən mallar o mallardır ki, hansı ki biznes onu yenidən satmaq istəyir. Call it simply purchases. Yəni sadəcə olaraq purchase-lər alışlar adlanır. And the other invoices were electricity bill. Yəni digər invoice-lər isə, yəni bu yenidən satılmaq üçün olmayan invoice-lər isə, yəni bizə göndərilmiş invoice-lər isə elektrik xərcidir. Bizim çəkdiyimiz elektrik xərcidir. Bizə göndəriblər ki, yəni işıq pulunu ödəyin. Azərişıq göndərib. Most accounting software allows you to enter details of the purchase invoices onto the system. Yəni əsas bir çox software-lər, məsəl üçün 1S kimi, sənə üçün imkan yaradır ki, purchase invoice-a ait bütün detalları qeyd edəsən. And automatically generate purchases daybook reports of the invoices entered. Və belə deyim, sən onu purchases sistemə daxil edəndən sonra elədiyin bütün purchase-ləri. O özü avtomatik gedib purchase table-a düşür. Yəni sən götürüb alışı nisi alış kimi göstərirsən, sonra avtomatik gedib purchase table-a düşür. Nağd alış kimi yox, nisi alış kimi göstərirsən, sonra purchase table-a düşür avtomatik. When customers return goods for some reason, yəni tutalım, aldığımız malı əgər geri qaytarırıqsa, credit note is raised. Credit note qaldırılır. All credit notes are recorded in the sales returns day book. Yox, bu sales returns daybook-dan danışırsa,
Belə deyək, burada biz müştəri tərəfində yox, satışı eləyən tərəf, təsaplı yerinə qoyulduğumuzu elə fikirləşək. Deyək ki, invoice göndərmişik, sonra da biz göndərdiyimiz invoice-dəki bəzi malları bizə geri qaytaranda, onda bizə kredit not göndəririk avtomatik və invoice-imizin məbləğini azaldırıq avtomatik, onu da götürüb sistemə işləyirik. Və sales returns diyebookda, belə deyim, aşağıda gördüyünüz formada olur, debit de olur. Yani kredi notlar normalde debit de olur. Çünkü satış özü kredittirse satışın azalması debittir. Bunu belə deyim size. Ondan sonra the sales returns diyebook is the book of prime entry for credit notes raised. Yani sales returns diyebook satışların geri kayıtmasının bookudur. Namely, not all sales returns daybooks analyze what goods were returned, but it makes sense to keep as complete a record as possible. Yani bütün sales returns daybooklar kayıtmış malları analiz eləmir. Analiz eləməsi ne demek? Onu detallı şekilde göstermek ki, filan maldan bu kadar kayıtıp, filan maldan bu kadar kayıtıp. But it makes sense to keep as record to keep as complete a record as possible. Ancaq bunun məntiqi budur ki, to keep as complete a record as possible. Yəni qeydlərimizi maksimum dərəcədə dəqiq həyata keçirdək. Baxın, bu məntiqi budur. Where a business has very few sales returns, yəni əgər müəssisənin çox az satışının geri qayıtması varsa, it may record a credit note as a negative entry in the sales daybook. Yəni çox azdırsa götürüb returns daybook yaratmağa ehtiyacı yoxdur da deyir. Əgər çox az mal geri qayıdırsa, onda götürüb elə bir var onu sales daybook'a vurmaq olar. Yəni belə götürüb returns daybook yaratmaq artıq əziyyətdir əslində. Yəni çox az olursa bu kimi hallar, satışlar çox az geri qayıdırsa, onda götürüb onu elə sales daybook'a mənfi kimi vurmaq olar. Yəni debit eləmək olar sales daybook'a. The purchase returns daybook. Purchase returns daybook'da bu alışın belə deyə geri qayıtmasıdır. Tamam, mən mal alıramsa, ben aldığım malı geri qaytarıramsa, onda purchase returns daybook'a götürüb işləyirəm onu. Not surprisingly, the purchase returns daybook records credit notes received in respect of goods which the business sends back to its suppliers. Yani bu sürpriz değil ki, sürpriz değil ki. Purchase returns daybook'a ne işlenir? Biri var bizim kestiğimiz kredi not. Öyle mi? Biri var bizim tesisatçımızın kestiği kredi not. Bizim tesisatçımızın kesip bize gönderdiği kredi notları var. O neyi gösterirdi? Onu gösterirdi ki bizim tesisatçımıza belə deyim de biz öz tesisatçımıza malı geri qaytarmışıq. Tələsməyin, üstündən ötüb keçməyə fikirləşin. Özünüz yerinə oturacaqsınız. Biri var bizim göndərdiyimiz kredit notlar, bir də var bizə göndərilən kredit notlar. Bizim göndərdiyimiz kredit notları biz götürüb sales returns daybook-a işləyirdik normalda. Bizə göndərilən kredit notları isə biz götürüb purchase returns-a işləyirdik. Çünki bu biz tərəfdən alışın azalması deməkdir. Purchase returns daybook is the book of prime entry for credit notes received from suppliers. Yani purchase returns daybook credit notes təchizatlardan alınmış kredit notların belə deyim. Təchizatlardan alınmış kredit notların rekordudur. Once again, a business with very few purchase returns may record a credit note received as a negative entry in the purchase daybook. Yani eyni qaydada eğer bizim bize gönderilen kredi notlar çok azdırsa, yani geri gönderdiğimiz mallar çok azdırsa, onda götürüp daybook yaratmağa ihtiyaç yoktu. Həmin məbləği götürüp negatif entry kimi işleyə bilərik. Ara işleyə bilərik. Əlbəttə ki, purchase daybook'a. İndi cashbook'a keçək. Cashbook. İndi əgər mənim alışım və yaxud satışım bunlar nağd şəkildə həyata keçirsə,
Onda bu alışlar ve satışlar cash book'a vurulacak. The cash book may be a manual record or a computer file. Yani bu elle kayıt da olabilir ve computer file de olabilir cash book. It records all transactions that go through the bank account. Yani bir baş banka hesabından geçen əməliyyatların qeydidir. Yani nağd alış olsun, sizin nağd satış olsun. Dəxlisi yoxdur. Yani nağd əməliyyat cash book'dan geçir. The cash book. The cash book is also a day book. Aha. O cash book da bir day book imiş. Ancaq biz onun adını cash day book olaraq görmürük. Yani biz adını day book olaraq gördüyümüz əməliyyatlar, kitablar daha doğrusu nisiyə, normalda nisiyə olan əməliyyatlardır. Yəni daybook gündəlik mənasına gəlir. Yəni gündəlik olaraq cashbook-a entry veririk. Ondan sonra used to keep a record of money received and money paid out by the business. Yəni ödənmiş və yaxud qəbul edilmiş nağd olaraq pulların siyahısıdır. The cashbook tells us with money paid into and out of business bank account. Yəni biznesin bank hesabından çıxmış və yaxud biznesin bank hesabına daxil olmuş pulların hesabatıdır. This could be money received on the business premises in notes, coins and checks. Yani belə deyək, biznesin mülkiyyəti üzərinə ödənmiş, biznes mülkiyyəti üzərinə qəbul edilmiş pul ola bilər, coins ola bilər, qəpiklər ola bilər, çeklər ola bilər. Bunlar hamısı cashbook-da qeyd edilir. Subsequently, yəni sonradan paid into the bank və yaxud sonradan banka ödənmiş pul da ola bilər. There are also receipts and payments made by bank transfer. Yəni bank transferi də həyat bank transferi vasitəsilə həyata keçirilmiş ödənişlər də ola bilər. Ondan sonra standing order. Ondan sonra direct debit and bank interest and charge directly by the bank. Yəni bu bilirsiniz nədir? Belə deyək, bu artıq, bunlar artıq bank transferdir, standing order'dir, direct debit and bank interest and charge. Bunlar artıq bankla müəssisə arasında olan haqq hesablardır. Başa düşdünüz mü? Yəni, hansısa supplier'lə yox. Yəni, mal alıb satdığım supplier'lə yox. Bankla müəssisə arasında olan haqq hesablardır. Bank transferi, məsəl üçün, cashbook'da qeyd olunur. Tutalım, deyək ki, bank transferi olsun. USD hesabımız var və bir də AZN hesabımız var. AZN hesabından götürüb pulu USD hesabına atırıq. Standing order. Belə deyək, standing order da daimi olaraq edilən ödənişdir. Direct debit olsun və direct bank interest olsun, yəni bank faizlərinin ödənməsi olsun. Charge olsun, bank charge olsun. Yəni bank charge nədir uşaqlar? Belə deyək, siz hər ödəniş edəndə bank sizdən bu ödənişə görə, tam müəyyən qədər bu əməliyyata görə faiz tutur. Bu faizlər olsun. Directly by the bank. Yəni bankın özü tərəfindən elə birbaş bu ödənişlər həyata keçirilir. Bunu biz cashbook-da da qeyd edirik sonra. Some cash in notes and coins is usually kept on the business premises in order to make occasional payments for odd items of expense. Allah. Yəni burada bir şey əvvəlcə aydınlıq gətirin. Burada baxın in notes and coins deyir. Buyurur ki, bəzən hərdən olur ki, belə deyək, pulu biz bəzi nadir ödənişləri həyata keçirtmək üçün ara sıra, bəzi nadir ödənişləri, nadir demək ara sıra olan ödənişləri həyata keçirtmək üçün biz pulu, nağd pulu kağız formasında və yaxud qəpi formasında saxlayırıq bizim öz bir müəssisəmizin hansısa bir filialında, məsəl üçün. Yəni, on the business premises bu, o mənəyə gəlir. Və belə deyək, this cash is usually accounted for separately in the petty cash book. Yəni, bu cash book-da qeydiyyatı aparılmır, bunun petty cash book-da qeydiyyatı aparılır. İndi nədir o? İndi petty cash book-u belə başa düşək. Deyək, iri bir şirkət var və bu iri bir şirkətin mərkəzi Bakıdadır və onun bir dənə filialı deyək ki, olsun Goranboyda. Yaxşı mı? İndi Goranboydadır bir dənə filialı və Bakıdan durub, belə deyim də, Goranboyun haqq hesabını aparmaq üçün, məsəl üçün,
Görürəm, bu oyun elə xərcləri var ki, xırda xərcləri var ki, aylıq xırda xərcləri. Onu nağd pulla ödəmək lazımdır, nəyə ki, bank hesabından. Yəni, çünki şirkəti ödəmirsən də, deyək bu pulu sən hansısa bir şəxsə ödəyirsən, məsəl üçün. Nağd şəkildə tez bir zamanda ödənişi həyata keçirtməlisən, çox tez bir zamanda xırda xərcdir. Bu kimi ödənişləri həyata keçirtmək üçün filialın verə bil ki, banka müraciət eləməyinə ehtiyac olmasın deyə biz götürüb həmin filialın özünün şəxsi kassasında müəyyən qədər pul saxlayırıq. Və onun da haqq hesabını elə o filialın şəxsi kassasının haqq hesab dəftərində, yəni Petty Cashbook-da həyata keçirdirik. Sonra bizə Petty Cashbook-u biz işləyirik əsas Cashbook-a. Baxın, Petty Cashbook budur məntiq etibarilə. Burada da Petty Cashbook-un nə olduğunu bizə izah eləməyə çalışırdı. Davam edək. One side of the cash book is used to record receipts of cash. Yəni cash book-un bir tərəfi pulun ya getməsini göstərir, ya da gəlməsini, yəni ya debit cash göstərir, ya da kredit cash göstərir. And the other side is used to record payments. Yəni digər tərəfi isə ödənişləri göstərir. Yəni sən ödənişi hara eləmisən. Ayrıldımı? The best way to see how the cash book works is to follow through an example. Yəni bir dənə example-ı izləmək. Yəni bir example-la baxmaq, cashbook-u ən yaxşı şəkildə başa düşməyə bizə kömək olacaq. For convenience, əlverişliliyi üçün we are showing the cash receipts and cash payment sites separately. Yəni əlverişliliyi üçün pulların gəlməsini və pulların getməsini ayrı-ayrı göstərəcəyik. But they are part of the same book. Yəni onlar hər ikisi də elə cashbook-un tərkib hissəsidir. The cashbook is the book of prime entry for cash receipts and payments. Aha. Həm cashbook həm pulların nağd olaraq gəlməsinin, həm də nağd olaraq getməsinin kitabıdır. İndi gəlin baxaq bir yerdə. Baxaq bir yerdə. At the beginning of 1 sentyabr 4.2-ci example. Robin Plenty had 900 dollar in the bank. Yəni sentyabrın biri Robin Plenty'nin 900 dolar bankda pulu var idi. During 1 sentyabr 2017 Robin Plant had the following receipts and payments. Yani 1 sentyabr 2017'de Robin Plant'ın aşağıdaki pul kabulları ve pul harcamaları olmuştur. Cash sale, receipt of 80 dolar. Yani 80 dolarlık nakit alış, satış eliyiptir. 80 dolar cash book'una pul gelip onu da böyle çıkır ki. Şimdi bunu biraz biz aşağı vereyim. Böyle. Hər şeyi görsənsin. Baxaq. Baxın, ilin əvvəlində balans 900. Gördüyünüz kimi 901 idi. Yəni ilin əvvəlində olan balansımız. Davam edək. Cash receipt olubdu. 80 dollar. Gördüyünüz kimi cash sale-dan əldə olunan pul 80 dollardır. Gəlin biraz yuxarı verin bunu. Belə çətin ki görsənsin. Baxın, burada görsənir. Özünüz daha yaxşı baxa bilərsiniz. Balansımız 90 dollar cash receipt, 80 dollar cash sale-dan gələn pul. Ondan əlavə bizdə nələr var? Bizdə var payment from credit customer, payment from credit customer və ondan əvvəl də bir payment from credit customer high. 1000-dən əvvəl high var. 380. 380 dollar mənə borclu olan credit customer deyəndə mənə borcu olan müştəri deməkdir bu. Credit customer 380 dollar mənə pul ödəyibdir. Bu gördüyünüz kimi mənim cash-imi artırır. Ondan əlavə bir dənə də var 720, o da 380-in altından yazılıb gördüyünüz kimi. Ondan əlavə bir dənə də olmalıdır. Payment from credit customer 140. O da 720'nin altına yazılıb. Yəni müsbət olaraq yazılırsa, deməli mənim pulumu artırır. Cashbook-dakı pulumu artırır. Yəni orada biz ancaq nasıl cashbook-da olan receiptləri yazacağıq gördüyünüz kimi. Ancaq receiptləri. Ondan əlavə check received from lendinger 1080 to provide a short term loan. Yəni 1080 dollarlıq çek qəbul etmişik. Yəni bizə pul veriblər. Yəni 1080 dollarlıq qısa müddətli borc götürmüşəm. Kimdən? Lendinger-dən. Ondan əlavə second cash sale receipt of 150 dollar. 150 dollarda yenə cash sale-ım olubdu. Onu da receipt-lərdə qeyd edəcəm.
Cash received for sale of machine 200 dolar. Cash received for sale of machine 200 dolar. 200 dolarlıq maşını satmışam və 200 dolar pul qəbul etmişəm. Baxın, bura qədər olan hamısı cash receipt idi. Və bunlar hamısı cash receiptlərdə qeyd olunacaq. Bundan sonra bu göylə işarələdiklərim isə bunlar cash paymentlərdir. Və cash paymentləri də bunların hamısını da baxın, birinci payment 120 dollarlıq kimdirsə təchizatçımdır, ona ödəniş eləmişəm. Digər təchizatçım var, Hayır, ona da ödəniş eləmişəm. Telefonu ödəniş eləmişəm 400 dollar. 280 qaza ödəniş eləmişəm. Using cash withdrawn from bank for petty cash. Elə bil ki, bank hesabından 100 dollar çıxardım ki, petty cash atmışam. O da bank hesabıma azaldır mənim istər istəməz. Cashbook'da ona göre azalır. Çünkü pul artık gelip oturur. Petty cash. Petty cash artırsa onda gerek cashbook'da azalsın. Payment of 1005 to Hess for new plant and machinery. 1500'de yeni abadanlık almışam. Plant and machinery. Onu ödeniş eləmişam. Ve ödenişleri de ayrıca qeyd eləməliyim. İndi görək burada ne deyir? BD ilin əvvəlinə olan qalıq deməkdir. Baxın bunu deyim sizə. Burada notlarda deyir ki, there is a space on the right hand side of the cash book so that the receipts can be analyzed under various headings, for example, cash from receivables, cash sales and other receipts. Yəni bu o deməkdir ki, siz bu gələn pulu görürsünüz ancaq. Hə, burada qeyd edir ki, kassa kitabının sağ tərəfində boşluq var ki, yəni bu belə deyim də daxil olmalar başlıqlar altında belə deyim müxtəlif başlıqlar altında qeyd edilə bilsin. Məsəl üçün 80 dollarlıq 380 dollarlıq daxil olma nədir? Məsəl üçün receivable-dandır. Ona görə onu məsəl üçün biz cash from receivables başlığı altına salıb belə qeyd edə bilərik. The cash received in the day amounted 3470 added to 900 at the start of the day, this comes 4370. This is not the amount to be carried forward to the next day. Yəni, qısası bu o deməkdir ki, gün ərzində 3470 pul gəlib, günün əvvəlində 900 pul var idi. Ancaq bu o deməkdir ki, növbəti günün əvvəlində olan pul bu ikisinin cəmi qədər olacaq. Çünki gün ərzində ödənişlər də olubdu. O ödənişlər 4370-dən çıxılandan sonra yerdə qalan məbləği növbəti günə biz ötürə bilərik. O məbləği də belə deyək 120 petty cash, gas bill falan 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 4371 sentyabr. As you can see, this is very similar to the receipts, but bu işte paymentlərdir, bayaq ki paymentlərdir gördüyünüz kimi. Closing balance da bizə verir nə qədər 1660, yəni paymentlərin cəmi. Paymentlərin cəmi CD-də closing balance deyən yadda saxlayın. 1660-dır, yəni nəticəsi də o mənada. 1660 və biz də o belə deyək daha doğrusu üzr istəyirəm. 1660 deyil. Ödənişlərin cəmi. Çünki buradan ödənişləri toplayın 120, 310, 400, 280, 1000 və bir də 1500. Yəni bunların cəmi 1660 verməz. Çox verir. Baxın, burada göstərir ki, o 2710 verir. Və biz də 4370-dən 2710-u çıxsaq, bizim closing balansımız olacaq 1660. 4370-i yazmaqda sadəcə olaraq məqsəd budur ki, bilək ki, nədən nəyə çıxmaq lazımdır. 1660 bizim belə deyək, növbəti günün əvvəlinə ötürəcəyimiz pul olacaq. Bu belə çətin bir şey deyil, yəni başa düşməsi bir şeydir, ödənişləri falan filan filan. Ondan sonra with analysis kolumun, yəni sağ tərəfdəki o boşluq deyil deyək, bayaq baxın burada əvvəlki səhifədə belə bir söz ifadə işlətmişdi gördüyünüz kimi. Sağ tərəfdəki o boşluq. Eyni şey burada da var A bəndində. Yəni bilək ki gəlirlərin, gedərlərin başlığı nədir? Məsəl üçün accounts receivable adı altında hansı mənim pul daxil olmalarım var? Bu üçü var. Ondan sonra
Cash sale adı altında 80 dolar daxil olman var, 150 daxil olman var. Və bir də order daxil olmalar var. Deyək ki 1080, ben bu formada. Payable'da da vəziyyət eynidir. Yəni ödənişlər nəyə görədir? Yəni, daha doğrusu paymentlərdə. Payable'a görə 120 və 310 ödəniş etmişəm. Petty Cash'dan 100 ödəmişəm. Və digər ödənişlərimdə 400 və 280 olubdur. Yəni bu başlıqları bu formada sağ tərəfdə ki boşluqda qeyd edirəm. Bank statementlər nədir? Weekly or monthly. A business will receive a bank statement. Həftəlik və yaxud aylık olarak bank statement kabul edilmezse. Bank statements should be used to check that the amount shown as a balance in the cash book agrees with the amount on the bank statement. Böyle bizim bank hesabımızın bizim biz axı baş veren əməliyyatı bankda baş veren əməliyyatı cashbook'da qeyd edirik. Cashbook bizim öz müəssisəmizin qeydidir. Ancaq bank statementi isə bankın bizim hesabımız üzerinde abardığı əməliyyatlardır. Yəni bankın hesabatıdır bu. Və bank bu hesabatı həftəlik və yaxud aylıq olaraq bizə göndərir ki, biz onu üzləşdirək öz qeydlərimizlə və qeydlərimizi bank hesabatına uyğun düzəldək. Bu formada. Bundan əlavə bank statementlər budur. Petty Cash haqqında mən sizə məlumat verdim. Gəl biraz da danışaq Petty Cash haqqında. Most businesses keep petty cash on the premises, which is topped up from the main bank account. Belə burada bir tane söz var, top up. Top up sözünün mənası toplamaq deyil. Top up sözünün mənası belə deyil, yeniləməkdir. Bunu yadda saxlayın. Yeniləmək. İndi buyurur ki, most businesses keep petty cash on the premises. Bunun mənası odur ki, bir çox müəssisələr, məsəl üçün filialında, öz filialında petty cash saxlayır, yəni kassa saxlayır, balaca kassa. Which is topped up from the main bank account. Hansı ki, o əsas bank hesabından yenilənir. Yəni bankdan pul çıxardıb aparıb qoyursan petty cash-ə, aylıq xərcləri o petty cash vasitəsilə ödəyirsən, sonra orada pul nə qədər azalıbsa, o qədər pul bank hesabından yenə tamamlayırsan. Under the imprest system, the petty cash is kept at an agreed sum. Yəni imprest sistem adı altında petty cash belə deyim, razılaşdırılmış bir məbləğə tamamlanır hər ay. Tutalım, sən petty cash-ə 200 dollar pul qoyursan. Ona görə bilirsən ki, bu müəssisənin maksimum xərci 200 dollar olacaq. Aylıq birinci ay oradan 80 dollar xərclənəndə bankdan gətirirsən ora 80 dollar qoyursan. İkinci ay 120 dollar xərclənəndə bankdan gətirirsən 120 dollar qoyursan. Üçüncü ay 70 xərclənəndə bankdan gətirib 70 dollar qoyursan. Bax bu proof prosesi belə davam edirsən. Imprest sistem də baxın budur elə. Yəni so that each topping up is equal to the amount paid out in the period. Yəni banka yatırdığın pul, bankdan yatırdığın pul, yəni o 70 dollar, 120 dollar, 80 dollarlar nəzərdə tuturam. Ay ərzində xərclənən pula bərabər olmalıdır. İmpress sistem budur. Yəni sən məbləği 200 dollara tamamlamalısan hər ay. What is petty cash? Petty cash nədir? Most businesses keep a small amount of cash. Mən occasional sonra bunu bilirik. Təkrardır. This is often called the cash float or petty cash account. Yəni belə deyək, bizim o aylıq ödədiyimiz məbləğlər var, o cash float-dır. The cash float can also be the resting place for occasional small receipts. Həmçinin cash float petty cash-ə gələn daxil olmalar da ola bilər. Çünki sən petty cash-ə təkcə belə deyək də petty cash-dən sadəcə həmişə pul xərcləmirsən. Petty cash-ə pul gələ də bilər. Yəni necə? Tutalım ki, sən belə deyək, cash paid by a visitor to make a phone call. Yəni tutalım məsələn telefonundan hansısa bir müştəri gəlib istifadə edibsə, ona görə ondan pul almışsansa, o pulu götürüb petty cash-ə yatırırsan. Məsəl üçün belə hallar da ola bilər. Onda petty cash-dəki pul artır. Yəni petty cash-dən həmişə pul gedir deyə, daima pul gedir və ora pul gəlmir deyə bir şey yoxdur. Yəni pul gələ də bilər. The petty cash book. Petty cash book nədir? The petty cash book is a cash book for a small payments. Yəni kiçik ödənişlər üçün olan cash bookdur. Ancaq kiçik ödənişlər üçün olduğu üçün biz ona petty cash book deyirik. Onu cash bookdan ayırmaq üçün. Although the amounts involved are small, petty cash
transaction still need to be recorded. Yani çizgi meblağlar olmasına rağmen bu meblağlar kayıt olunmalıdır. Otherwise the cash flow out could be abused for personal expense or even stolen. Yoxsa şirkətin filialının müdiri götürüb petty cash-dan pulu aparıb özü üçün yeyib içməyə xərcləyə bilər, əgər o qeyd olunmasa. There are usually more payments than receipts. Ödənişlər normalda gələn puldan daha çox olur petty cash-dan. Petty cash must be topped up from time to time with cash from the business bank account. Yəni zamanla petty cash-dəki məbləğ biznesin bank hesabından tamamlanmalıdır. A typical layout follows. Yəni bunun özünə məxsus tipik sxemini biz aşağıda görə bilərik. Bu layout sözün bilmirəm necə tərcümə olunur. Layout sözü çox əlləşmişəm. Bunu Azərbaycan dilinə tərcümə edə bilməmişəm. Bu tərcüməsini Azərbaycan dilinə konkret bir sözlə ifadə edə bilən varsa xahiş edirəm rədə yazsın. Amma mən bunun tərcüməsini belə deyimsə, bir şeyin belə deyim də sıralanması, düzülməsi şəkli. Yəni mən belə başa düşürəm mən bunu. Siz belə konkret bir söz bilirsinizsə, qədim Azərbaycan ədəbiyyatından ərəb və ya farsı mənşəli bizim dilimizə keçmə sözlərdən hansı ki bunu tamamlayacaq rəylərdə bildirə bilərsiniz. Qısası, məsəl üçün burada petty cash-in layout-unu göstərir bizə. Receipt 250 Allah 250 pul qəbul eləmişik. Anladı ki 1 sentyabr 2017 250 deyək ki pul yatızdırıblar. Ondan sonra bizim ödənişimiz olubdu. Südə görə 25 dollar, postage-ə görə 5 dollar, səyahətə görə 10 dollar və digər ödənişlərimiz 15 dollar. Ayın axırı qalıbdı 195 dollar. İndi bu 195 dolları da tamamlamaq üçün nə qədər pul gətirib qoymaq lazımdır bura? 55 dollar. Və impress sistem budur uşaqlar. Gördüyünüz kimi pulu tamamladıq. Example petty cash. Example petty cash gördüyünüz kimi burada stamps, milk falan qeyd edib burada. Aha. Sonra nə deyir? The amount remaining in the petty cash at the end of the month 93.5 dollar. Yəni ayın axırında qalan pul budur 93.5 dollar petty cash-də. Yəni hələ impress sistemə əsasən top up edilməmiş. İndi baxa görə stamplara görə 12 dollar ödəmişik. X deyə bizim ayın əvvəlində olan balans idi. X çıxılsın 12, çıxılsın süt pulu 25 dollar, çıxılsın taksi pulu 15 dollar, çıxılsın stamp pulu 5 dollar, çıxılsın üstə gəlinsin received olunmuş məbləğdə fikir verin. Üstə gəlinsin 800 dollar, çıxılsın stationery, yəni stosu ləvazimatın pulu 7.5 dollar, ruçka, kağız, qələm, zat, belə şeylər. Əlimizdə qalır 93.5 dollar. Oradan X nəyə bərabərdir? Oradan X bərabər imiş 150 dollara. Gördüyünüz kimi biz bu hesablamanın tərsini həyata keçirsək, onda X-i 150 dollar taparıq. Siz öz-öz tənlik qurun, mən deyəcəm. Geri qaytaran videonu. Mən dediyim əsasən tənlik qurun, görəcəksiniz ki, məbləğ 150 dollar verir. İndi exam focus point nədir? Əla. You will not get numerical questions on the impressed system in your exam. Əlandır ki, biz impress sistemə aid rəqəmsal bir misal görməyəcək. However, bununla yanaşı, you need to be aware of how impress system works. Impress sistemin necə işləməsi ilə bağlı xəbərdar olmalısın. So, make sure you work through the above example carefully. Yəni, aşağıdakı, yuxarıdakı example-u, yoxsa aşağıdakı deyir. Aşağıdakı example-u deyir, ehtiyatla işlə ki, sən biləsən ki, şey nədir? Yəni, impress system nədir? Daha doğrusu yuxarıdakı üzr istəyir. State which books of prime entry the following transactions would be entered into. Beyniniz yanmadı inşallah. Aşağıdakı yuxarıdakı dedim. Your business pays abroad 450. Bu nağd haqqı hesabdır da, elə mi? Cashbook-a yazacaq. You send Smith an invoice. Invoice göndərirəmsə bu sales daybook-a yazılır. Your accounts manager asks on you urgently in order to buy some envelopes. Petty cash book, yəni təcili ödəniş olduğuna görə sən bu petty cash book-dan ödəyirsən normalda.
On the receive an invoice from a Brown for 300 dollar. Brown kimdirsə ondan 300 dollarlıq bir invoice gəlir bizə və bizim purchase deyə bukumuza yazılır. You pay this Smith 500. 500 dollar nağd ödəniş edilir, cash book-a yazılır. F. Jones returns goods to the value of 250 dollar. Deməli F. Jones kimdirsə malı geri qaytarır bizə. Bizə geri qaytarsa belə deyə F. Jones returns goods to, bizə geri qaytarırsa onda bizim satışımız geri qaytarır. Bizim satışımız nə idi? Sales idi. Onda satışın geri qaytması nə olacaq? Sales returns olacaq. Ona görə sales returns deyə bu olacaq. You return goods to Green. Əgər mən Green-ə 500 dollarlıq malı geri qaytarırsa, onda alış eləmişdim Green-dən. İndi alışı geri qaytarırım. Deməli purchase eləmişdim və purchase return olacaq. Purchase returns deyə bu. F. Jones pays you 500. 500 mənə ödəniş edirsə kimsə, nağd ödəniş olduğuna görə onu cash book-a yazacağım. Əla, burada görə davam edək, görə başqa nələrimiz var. Two of the requirements of performance objective. Çox da vacib deyil. Əla, bu belə qutardıq dərsimizi. Bu hissəni sizə buraxıram qısaltmaları oxumağı və bu qısa 5 dənə sualı həll eləməkdə sinifdərinizi buraxıram. Daha onu da həll eləməyim dəmin. Testləri həll eləmişəm, ama narahat olmayın. Double entry testləri həll eləmişəm. Son olaraq qeyd edeyim uşaqlar, bazardığınız qədər maksimum dərəcədə əgər həqiqətən dərsi yararlı hesab edirsinizsə və sizə bir kömək oldusa, ki mən də çox şad olardım buna, bu dərsləri özünüz kimi hazırlaşan tələbələrlə paylaşın, xəstəyə eləməyin. Əgər həqiqətən faydalı hesab edirsinizsə mütləq paylaşın, qoyun onlar da istifadə eləsinlər. Ehtiyac olan hər bir kəslə paylaşın, istifadə eləsinlər. Dərslər tamamilə pulsuzdur, heç bir maddi məqsəd güdülmür. İstənilən şəxs istifadə edə bilər, əgər faydalıdırsa. Onsuz da faydalı olan belə elmi dərslərə və s. onsuz da YouTube-da baxış sayı çox az olur. Ona görə də belə şeyləri tapmaq biraz çətin olur. Ona görə məsləhət görürəm ki, bu xeyir işə də bir vəsilə olmaq istəyirsinizsə, onda bunları paylaşın. Buna əlavə nəsə suallarınız varsa, maraqlı suallarınız varsa, hərdən tələbələr elə suallar yazır, qəribə-qəribə suallar yazırlar. Mən burada 10 dəfə dediyim şeyi götürüb mən sual olaraq yazırlar, elə sualları yox. Amma həqiqətən, siz çox düşündürən suallar varsa, o sualları yazın. Ondan sonra lap lazımsa, mənim mobil nömrəmi də qeyd eləmişəm, WhatsApp nömrəmi də həmçinin zəng edirəm, inama yazın, zəhmət olmasın. Nəsə bir müraciət eləmək istəyirsinizsə mütləq şəkildə yazın və çalışacağım suallarınızı maksimum dərəcədə cavablandırın. Düzdür, işlər biraz çox olur, amma maraqlı suallar görəndə həqiqətən məndə də həvəs yaranır və sualı cavablandırmaq istəyirəm. Bundan əlavə də qeyd olması bir şey yoxdur. Növbəti dərslərdə inşallah görüşənə qədər oxuyun, tənbəllik eləməyin, özünüzlə müğayət olun. İnşallah növbəti dərslərdə görüşənə qədər. Hələlik.